Avropanın ən böyük vulkanı olan Etna yenidən fəallaşıb. Sicilya adasında vulkan püskürməsi nəticəsində yaranmış kül dumanı ilə əlaqədar adanın əsas hava limanı bağlanıb. İtaliya Milli Geofizika İnstitutunun məlumatına əsasən kül dumanının hündürlüyü 10 kilometr yüksəkliyə çatır. Yaxın günlərdə də vulkanın cənub-şərq hissəsində yerləşən kraterindən lava və kül püskürməkdə davam edəcək. Əhali arasında xəsarət alan yoxdur. Təxminən 3300 metr yüksəkliyə malik vulkan bu ilin fevral ayından fəallaşmağa başlayıb.